Qırmızı körpü gömrük sərhəd keçid məntəqəsi gücləndirilmiş iş rejiminə keçib. Azərbaycan-Gürcüstan sərhəddi bağlanmayıb, hər iki ölkəyə giriş-çıxış adi günlərdə olduğu kimidir. Qırmızı körpü gömrük sərhəd keçid məntəqəsi adi günlərdə olduğu kimi işini davam etdirir. Gömrük sərhəd keçid məntəqəsinə istifadə edən bütün şəxslər koronavirus təhlükəsi ilə əlaqədar yoxlanılır. Yüksək bədən temperaturu müşahidə edilən vətəndaşlar isə məntəqənin nəzdində nəzarətə götürülür. Bundan əlavə iri tutumlu yük və ya sərnişin avtobuslarda rahat şəkildə ölkəyə giriş-çıxış edə bilirlər. Yoxlamalar zamanı gömrük sərhəd keçid məntəqəsindən 2 İran vətəndaşı Gürcüstana buraxılmadığı barədə məlumat yayılıb. Məmmədov Anar Tahiroğlu. Yoxlama deyəndə qardaş, burdan keçdim Gürcüstana, Azərbaycandan getdim Gürcüstana. Bir ay olar keçmişəm ərazini. İndi də sağ salamat keçdim, sağ salamat da qayıdıram geri. Yəni heç bir problem yoxdur, heç bir təhlükə yoxdur. Yəni bu zonada demək olar ki, tərtəmizdir, hər şey qaydasındadır. Yusuf qarşı burada demək olar ki, ciddi bir problem yoxdur. Yəni bu zonada, bu zolaqda hal-hazırda ciddi bir problem yoxdur. Amma internetdən baxırıq ki, Beləsvar zonasında bir balaca problemlər yanar və onda bizim dövlət səviyyəsində qurumlar nə lazımdır, hamısını yerinə yetirirlər. Tam qaydasında, tam gözəl şəraitdə keçdim və geri qayıtdım sağ-salamat. Hümmətov Ağalar əsgər oldu. Belə axşam gedəndə sıxlıq idi. Yəni belə sıxlıq idi, ancaq normal keçik gəliş belə istəyir. Mən adı günlər birinci dəfə çoxdan gəlmirəm bura, birinci dəfədir gəlirəm. Yəni keçəndə o qədər də problem olmadı. Virusə qarşı təlimat verildi mi Azərbaycan tərəfindən? Belə burada olmadı, yox elə bir şey. Yox, keçiş gəliş azdır, çox azdır. Yəni əvvəlkilər kimi deyil, əvvəl bir-iki dəfə olmuşam. Azdır, o qədər də deyil. Gediş gəliş azalıb nəyəsə çox.